Qatıblar bu zümrəni şər gedişə axına. Haqq adlı nə varsa da buraxmırlar yaxına. Nakişilər səy axmaq, işləri qara yaxmaq, kişilikdən danışmaq xoş gəlməyir çoxuna. Şərə ki əl salıblar, küfrə sadiq qalıblar. Şər nəzərin salıblar, kütlənin az toxuna. Haram yeyib şişiblər, şər odunda bişiblər. Haqdan qaçıb düşüblər, qəflətin iy qoxuna. Xoylu desin, küfrə bir, boynun soxum yerə bir. Lənət desin, hərə bir, onların var yoxuna.